Yine de həminki yerdə, həminki ocaqda şiş əmələ gəlib. Özü şiş bir gündən də büyüyür. Yine de həkimlər onu cərrahiyyə götürməli idi. İmkansızlıqda uşağı apara bilmirəm. Sizə bir xahiş edirəm. Allah rızasına nənə köməkliyi göstərir. Kanalımıza müraciət edən Maya Orucova bildirir ki, onun qızı Səmiyyə Orucova 9 saatlik əməliyyat keçirsə də, onda olan şiş yenidən əmələ gəlib və yenidən əməliyyata ehtiyacı var. Ana deyir ki, bu əməliyyat üçün 1000 manat pul lazımdır. 400 manatını öz aralarında toplasalar da 600 manat pul çatmır. O kanalımız vasitəsilə Azərbaycan xalqından və xeyirsevər insanlardan onun qızına dəstək olmasını xahiş edir. Mənim əziz müsəlman qardaşlarım, bacılarım, sizdən bir xahişim var. Mənim qızım Səmiyyə nevrocərrahidə 9 saat əməliyyat keçirdib. Yenə də həminki yerdə, həminki ocaqda şiş əmələ gəlib. Özü şiş böyüyəndir, böyüyür. Yenə də həkimlər onu cərrahiyyə götürməli idi. İmkansızlıqda uşağı apara bilmirəm. Sizə bir xahiş edirəm. Allah rızasına mənə köməkliyi göstərin. 400 manat var. 600 manatı çatmır. Bir ana kimi yalvarım sizə. 1 manata belə kimin gücü nəyə çatırsa mənə köməkliyi göstərsin. Bir qızı itirmişəm. Elə həminki xəstəlikdən bir qızımı itirmişəm. Qorxuram bunu da itirməkdən. 4 uşağım var. 4 qızım var, bir oğlum var. Xahiş edirəm sizdən artıq dərəcədə kimin gücü nəyə çatırsa bir ana kimi yalvarıram sizə bizə köməklik göstərin. Allah razı olsun sizdən.